Quba parkları öz füsunkarlığı və abadlığı ilə bura üz tutanlarda xoş duyğular uyadır. Yaxın günlərdə Qubada daha bir istirahət əyləncə mərkəzi qubalıların və rayonun qonaqlarının istifadəsinə veriləcək. Yenidən qurulması işlərinə cari ilin mayından başlanan 28 may parkında artıq son tamamlama işləri görülür. Ərazidə aparılan işlərin vəziyyəti ilə tanış olan Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevə məlumat verilib ki, parkın ərazisi 3,5 hektara dək genişləndirilib. Qudyal çayın sahilində çoxillik nadir ağacların əhatəsində olan istirahət mərkəzində asudə vaxtın səmərəli və əyləncəli təşkili üçün lazımi şərait yaradılıb. Səkilərə tamiddaş döşənib, pilləkən və ara kəsmə divarlara ağlay üzlük çəkilib. Parkın açılışı əlbəttə ki, yenə də ölkə prezidentinin daxili siyasətində olan ən birinci məsələ ki, hansı ki insanların məmnunluğu, insanların razılığı, sosial layihələr, onların hamısı insanlar üçün. Həmişə prezidentin çıxışlarında deyir ki, bunun əsas məqsədi insanların razılığı, məmnunluğudur. Biz də inanırıq ki, bu parkın təmir olunması da insanların da az da olsa məmnunluğunda bizim də bir payımız olacaqdır. Ona görə də biz özümüzü çox xoşbəxt hiss edirik və çalışırıq ki, daha da işlərimizi keyfiyyətli və vaxtında yerinə yetirək. Parkın ərazisində kommunal infrastruktur layihələrinin icrası başa çatdırılıb. Burdan Quba Soyqırımı Memorial Kompleksi istiqamətindəki pilləkən də yenidən qurulub. Qeyd olunan istiqamətdə yol asfaltlanıb. Ümumilikdə isə parkın ərazisində 5000 kvadrat metr tamiddaş, 4000 kvadrat metr ağlay üzlük, 10000 kvadrat metr asfalt, 8000 kvadrat metr qazon döşəmə işləri görülüb. 40 ədəd müasir formatlı işıq dirəyi quraşdırılıb. 40 ədəd yeni oturacaqların quraşdırılması nəzərdə tutulur. Uzunluğu 40 eni isə 20 metr olan yeni idman meydançasında futbol, voleybol və basketbol oynamaq mümkün olacaq. Eyni zamanda yeni idman qurğuları və yardımçı binalar da inşa olunur. 28 may parkında yeni idman əyləncə qurğuları da quraşdırılır. Quba rayon icra hakimiyyətindən verilən məlumata görə park 9 noyabr bayraq günündə qubalıların və rayonun qonaqlarının istifadəsinə veriləcək və bu münasibətlə təntənəli mərasim təşkil olunacaq.